Salam, coğrafiya 9-cu sinif, kiçik summativ qiymətləndirmə 400-ə nümunəvi suallara baxırıq. Sual 1. Antarktida materiki zəngin faydalı qazıntılara təmin olunsa da, niyə istifadə olunmur? Deməli, Antarktida bir sıra faydalı qazıntılara rast gəlinir, həm maqmatik, həm də çökmə mənşəli. Bunların istifadə olunma səbəbi isə qalın buz örtüyü ilə imkan vermir onları çıxartmağa. İkinci sual. Trans-Amazon magistralı hansı materikdə yerləşir? Deməli, Trans-Amazon magistralı Braziliyanın Recife, Peru'nun Lima şəhərini birləşdirən magistraldır və Cənubi Amerikada yerləşən Amazon meşələrinin təbii sərvətlərini mənimsəmək üçün çəkilmiş magistraldır. Yəni, düzgün cavab Cənubi Amerika olmalıdır. Əl əməyindən geniş istifadə olunan kənd təsərrüfatının bitkiçilik sahəsi. Deməli, əl əməyində taxılçılıq, üzümçülük, pambıqçılıq, kartofçuluq və çəltikçilik verir bizə. Bunlar ən çox əl əməyindən istifadə olunan kənd təsərrüfat sahəsi isə çəltikçilikdir. Sonra 4-cü sual. Iceberg'in su altındakı hissəsi 34 metrə bərabərdir. Onun qalınlığını tapın. Deməli, iceberg'in 3-də 2 hissəsi suyun altında olur, 3-də 1-si suyun üstündə olur. Bizə 3-də 2 hissəsi, yəni 34 metri su altındadırsa, biz əvvəlcə bizə verilən 34 metri 2-yə bölməliyik, sonra isə 3-ə vurmalıyıq. 34 bölünsün 2, bərabərdir 17. 17 vurulsun 3, bərabərdir 51. Yəni, düzgün cavab burada olmalıdır. 51 metr ümumi iceberg'in qalınlığı olmalıdır. Cavab A-bəndir. Uyğunluğu müəyyən edin. Jenşen, Balsa, Gummi Arabik. Avustralya, Cənubi Amerika, Avrasiya. Deməli, Jenşen bitkisi Avrasiyada, yəni Rusiya və Çində yetişən bitkidir Jenşen bitkisi. Yəni, birə C aid olmalıdır. Balsa, Cənubi Amerikada yetişən ağac növüdür. Qumi Arabik isə Avstraliya və daha çox Afrikada və Avstraliya ilə meyvə növüdür. Deməli, C-B-A şəklində olmalıdır cavab. Bu da Y bəndində verilib bizə cavabımız. 6-cı sual. Ekoloji qiymətləndirmənin mərhələlərini, ardıcıllığını müəyyən edin. Deməli, əvvəlcə qiymətləndirəcək komponentlər seçilir. Sonra həmin komponentlərin siyasi tərtib edilir. Sonra qiymətləndirmə meyarları seçilir və meyarlar əsasında qiymətləndirmə aparılır. Yəni, 3, 2, 4, 1 olmalıdır cavab. Yəni, A bəndi. 7-ci sual. Antarktida haqqında hansı fikir yanlışdır? Yerin soyuducusu adlandırırlar, bəli, doğrudur. Sahil sulayında planktonlar zəngindir. Bəli, planktonlarla, yəni 200 metrədə yaşayan kiçik canlılarla zəngindir sularda. Daimi yaşayan canlıları var, bəli, daimi yaşayan pingvinlər və digər heyvanlar var. Yer kürəsində olan buzun 20% buradadır. Bu fikir səhvdir. Yer kürəsində olan buzun 20% yox, 90% buradadır. Hər il minlərlə turist qəbul edir, bəli, bu da doğru fikirdir. Düzgün cavab D bəndə olmalıdır. Kiçik Qafqazda olan landşaft tiplərinin hündürlüyə doğru ardıcıllığını müəyyən edin. Deməli, Kiçik Qafqaz dağlarının ətəklərində birinci olaraq başlayıq Quru çöldən. Deməli, ilk olaraq gəlməlidir bizə 3. Sonra Quru çöl, sonra Dağ çöl gəlməlidir. Yəni 1. Dağ çöldən sonra Dağ meşələri gəlməlidir. Yəni 5. Sonra Dağ meşələr, sonra subalp çəmənlikləri. 7. Sonra subalp çəmənlikləri. 9. Lap zirvədə isə subnivalda qurtarıq. Subnival isə bizə 2-də verilib. Yəni, oranın zirvələrində nival yoxdur. Çünki nival landşaftlar Azərbaycanda 3900-dən hündürdə olan zirvələrdə formalaşır. Deməli, burada 2 olmalıdır. 3, 1, 5, 7, 9, 2 şəklində. Yəni, düzgün cavab C bəndi olur. 9-cu sual. Uyğunluğu müəyyən edin. Deməli, preri. Prairie, Şimali Amerikanın çöl zonasında prairie deyilirdi. Deməli, D bəndi. Merinos qoyunları, onların sayına görə Avustraliya birinci yerdədir. Merinos qoyunlarının sayına görə Y bəndi. Pingvinlər, Antarktidin daimi sakinləridir. C. Şimal tülküsü, artırılması üçün Kanada, Rusiya və Norveçdə fermalar yaradılıb, yəni şimal tülküsünün, onların xəzdərisindən istifadə olunur. Braziliya qozu isə əti əvəz edən
bitki adlandırırlar onu. Yani Atin terkibinde olan zülallar onun terkibinde de var. Demeli D, Y, C, B, A. D, Y, C, B, A. Bu yok. D, Y, C, B, A. Yani B bende olmalı cevap. Düzgün fikri müəyyən edin. Təbii kauçuk Aralıq dənizi sahilində yayılan ən mühüm bitkidir. Xeyir, təbii kauçuk Aralıq dənizi sahilindədir. Əsasən, Cənub-Şərqi Asiya sahillərində kauçuk bitkisi, yəni heviyyəyə geniş yayılıb. B bəndi. Cənubi Amerika ve Afrika'nın ekvatorial meşelerinin çox hissəsi mənimsənilib. Xeyir, əksinə az mənimsənilib. Avrasiyada ekvatorial meşeler daha çox mənimsənilib. Əqzal problemin həllində GMO, yəni genetik modifikasiya olunmuş orqanizmlər mühüm əhəmiyyətə malikdir. Bəli, bu doğru fikirdir. Əqzal həllində mühüm əhəmiyyət olsa da, düzdür, insan sağlamlığına müəyyən mənfi cəhətlər olsa da, əqzal problemin həllində mühüm rol oynayır. İnsanın istifadə etmədiyi bitki və canlı aləm bioloji ehtiyat deyilir. Etmədiyi yox, etdiyi olmalıdır burada. Onun üçün səhvdir. Kollaps vəziyyəti təbii mühitin özünü bərpa edə bilir. Xeyr, kollapsda artıq təbii mühit özünü bərpa edə bilmədiyi, yəni əvvəlki vəziyyətini qaytarılması qeyri-mümkün olan vəziyyət kollaps vəziyyəti adlanır. Bunu Çernobıl bizə misal göstərilirdi.